Hər bir televiziyanın öz siması, öz dəsti xətti var. İlk dəfə 2 il əvvəl 32 nəfər izləyici ilə yayıma başlayan internet televiziya Reaks TV-nin bir amalı məqsədi olub hadisələri milli reaksiya vermək. Hər şey Azərbaycan üçün deyən internet televiziyası yarandığı ilk gündən maraqlı sujetləri, verilişləri və tamaşaçının zövqünü oxşamağa, ölkədə baş verən ictimai siyasi hadisələr obyektiv münasibət bildirməyə çalışıbdır. Kollektiv qısa zamanda Azərbaycana baş verən hadisələri internet vasitəsilə ətraflı şəkildə həm yerli tamaşaçıya, həm də xaricdəki soydaşlarımıza çatdıra bilibdir. Reaksiya TV-nin digər internet televiziyalarından fərqləndirən xüsusiyyətlərdən biri də məhz ölkədə baş verən hadisələrə dərhal reaksiya verməsidir. Azərbaycanın internet məkanında özünə məxsus yeri olan Reaksiya TV-nin başda Zaur Qəriboğlu olmaqla bütün yaradıcı kollektivini təbrik edirəm. Hər zaman doğru xəbərlərlə hadisələrə obyektiv yanaşmaqda daha böyük oxucu auditoriyası qazanmaqlarını arzulayıram. Çox sağ olun, var olun, həmişə dövlətimizin, millətimizin yanında olun.